إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Aziz və dəyərli qardaşlarım, Allah subhanahu taala sizə bərəkət versin. Allah subhanahu taala bizləri və sizləri dini üzərində sabit etsin. Allah subhanahu taalaya həm sənalar olsun, Allah'a şükürlər olsun ki, Allah subhanahu taala bizi bu məclislərə müvəffəq eləyir. Bu yalnız Allahın müvəffəqiyyəti sayəsindədir. Allah subhanahu taalanın müvəffəqiyyəti, bizə olan rəhməti və bizə olan nemətidir. Və nə qədər əlbəttə biz bu məclislərin qədrini bilsək, Allah subhanahu taalanın bizi müvəffəq etdiyi bu elm məclislərinin insanlar üçün olan faydasını, onların sabit qalmaları üçün olan faydasını bilsək, bir o qədər də Yəni, bu nimətə şükür eləyərik. Və nə qədər şükür olunarsa, o qədər də nimət insanda qalar. Və əksi də nədir? Nə qədər nimətə şükür olunmazsa, nimətə küfr olunarsa, nimət əldən çıxa bilər, Allah qorusun. Və sonra müsəlman kimsə, mömin kimsə, Allah subhanahu taalanın ona verdiyi bu dəyərli həyatdan layiqincə dəyərlənməlidir. Allah subhanahu taalanın ona verdiyi bu ömürdən layiqincə istifadə eləməlidir. Layiqincə dəyərlənməlidir və Allah taalanın razı qaldığı işlərlə məşğul olmalıdır. Və insan dərk etməlidir ki, Allah subhanahu taalanın bu verdiyi həyat, bu Allah subhanahu taalanın verdiyi ömür müvəqqətidir və insan buna görə hesaba çəkiləcək və çalışmalıdır ki, vaxtını dəyərli şeylərlə doldurmağa. Və Allah subhanahu taala İnsana bu həyatı, möhlət diyarını verib ki, burada insan Allah Taalanın razı qaldığı əməlləri yaşasın, razı qaldığı əməlləri etsin və Allahın qəzəbinə gələn, qəzəbinə düçar olan əməllərdən uzaq olsun və Allah Taalanın haram etdiyi şeylərdən uzaq olsun. Və həqiqətən vaxt insanın həyatında böyük rolu var. Çünki insanın bütün həyatı bunun üzərindədir. Vaxt üzərindədir. İnsanın həqiqi həyatı onun Allaha qulluq olduğu vaxtıdır. Qulluq, itaat etdiyi, ibadət etdiyi vaxtıdır. Digər vaxtlar isə insanın həyatından sayılmır. Digər vaxtlar isə ki, o vaxt insanın həyatında ibadətdə deyil, ibadətdə keçmir, o vaxt Həqiqi həyat sayılmır. Həqiqi həyat nədir? İnsanın Allaha ibadətdə, itaətdə keçirdiyi vaxtı. Bəzən görsən ki, insan vaxtın dəyərini bilmir və nə qədər bunun qiymətli olduğunu bilmir və ona görə vaxtını da Allahın razı qaldığı əməllərlə doldura bilmir. İnsan bir şeyin qiymətli olduğunu bilmirsə, onu həyatında yaşada da bilməz. Nə qədər insan əməlin və yaxud da ki, bir şeyin dəyərli, qiymətli olduğunu bilərsə, o qədər də onu həyatında yaşadar. Və vaxt Allah subhanahu taala Quran-ı Kərimdə dəfələrlə vaxta, zamana and içir. Vəd-duha vəl-leyli izə səcə Vəl-əsr
və digər ayələrdə Allah Subhanahu taala gecə vaxtına, duha vaxtına, əsr vaxtına, vəl-fəcr həmçinin səhər, sübh çağı vaxtına and içir. Bunlar hamısı bu vaxtın dəyərli olmasına görədir. Allah qatında hörmətli olmasına və bu vaxtın şərəfli olmasına görədir. Və Allah Subhanahu taala and içirsə, deməli o şeyin Allah qatında, Allah dərgahında hörməti və şərəfi var. Və insan da həris olmalıdır, mömin həris olmalıdır ki, vaxtını Allahın razı qaldığı şeylərlə keçirsin. Və Allah təala Quran-ı Kərimdə buyurur ki, İnnə sə'ətə ətiyyətun ritucüzə kullu nəfsin bimə təsə'ə. Allah təala buyurur ki, həqiqətən qiyamət saatı mütləq gələcək. Mütləq gələcək ki, hətta hər bir kəs, hər bir insan törətdiklərinin onlara, yəni göstərilməsi üçün, etdikləri əməllərin əvəzinin onlara verilməsi üçün əkədi uxfihə deyir Allah təala. لِتُجْزَى كُلُّ نَفْسٍ بِمَا تَسْعَى Deyir ki, az qala mən onu özümdən belə gizlətirəm ki, hətta insanların törətdikləri əməllərin cəzası onlara verilsin deyə. Və insan nə qədər, mömin nə qədər vaxtını Allaha itaətdə, Allahın razı qaldığı əməllərdə, Allahın sevib razı qaldığı işlərdə keçirərsə, bir o qədər də axirət günü bundan xoşbəxt olan kimsələrdən olar. Peyğəmbər sallallahu əleyhi və səlləm İbn Abbas radiyallahu anhümədən gələn Səhih Buxarıda keçən hədisdə buyurur ki, Ni'mətəni məqbunun fihimə kəthiru minənnəs. İki neymət var ki, bu iki neymət insanlar bunun qədrini bilmirlər. Əs-sihhətü vəl-fərağ, sağlamlıq və boş vaxt. Sağlamlıq və boş vaxt. Həqiqətən bunlar hər ikisi mömin üçün dəyərli şeylərdir. Nə üçün? Allahın razılığını qazanmaq üçün. Yəni, baxın, əgər boş vaxt varsa, deməli, vaxtını artıq itaətdə doldurmalısan. Boş, əslində, möminin boş vaxtı olmur. Sadəcə dünya işlərindən boş vaxt. Əgər bu boş vaxt varsa da, bunu itaətlə doldurmalısan. Və həmçinin də ki, sağlamlıq. Bəzən insan sağlam olmur, ona görə itaətləri lazımı qədər yerinə yetirə bilmir. Amma sağlamlıq özü də səni vaxtını itaətdə keçirməyə, itaətlə doldurmağa yardım eləyir. Və İbn Məsud radiyallahu anhu, Peyğəmbər sallallahu aleyhi və səlləmin alim sahabələrindən idi. Və o deyərdi ki, Mə nədimtu alə şeyin nədəmi alə yevmin qarabət şəmsuhu nəqasə fihi əcəli və ləm yəzdəd fihi əməli. İbn Məsud deyir ki, Allah ondan və digər sahabələrdən razı olsun, mən günəşi batdığı günə təəssüfləndiyim, peşman olduğum kimi başqa heç nəyə peşman olmadım. Günəşi batdığı günə, o gün ki onun günəşi batır, o günə peşman olduğum kimi başqa heç nəyə peşman olmadım. Və səbəbini deyir. O gün ki deyir, onun günəşi batır və günəş batır və mənim əcəlim yaxınlaşır. Və mən o gündə heç bir əməlimi artırmamışam. Yəni, hər batan günəş nədir? Sənə əcəlin yaxınlaşdığını xəbər verir. Və əgər o gündə günəş batır, əcəlin azalır və əməl də artırmamışansa, bu həqiqi peşmançılıqdır. Və İbn Məsud da buna peşman olurdu. Buna təəssüflənirdi ki, gün batır,
Əcəl yaxınlaşır və əməl də yoxdur. Həqiqətən də Allah qorusun, insan nəfsini bu şeylərin hesaba çəkməlidir. Bəlkə də gün yox, bəlkə də nə qədər günlər üzərimizə batıb ki, o günlərdə biz Allaha yaxınlaşan əməl etməmişik. Və həmçinin sələflər də bu cür idi. Sələflər övladlarını bunun üzərində tərbiyələndirərdilər ki, yəni bu müvəqqəti bir həyatdır, bu keçici bir dünyadır. Yəhya ibn Zəkəriyyə əhlüsündən böyük imamlarından idi, hələ uşaq idi. Böyüdü, imam oldu. Hələ uşaq idi, onun taytuşları onu oynamağa çağırdılar. Deyərdi ki, məlilləbi xuliqnə. Biz deyir ki, oyun əyləncə üçün yaradılmamışıq. Uşaq idi. Və uşaqlıqdan bu şeyi dərk etdirmək lazım. Uşaqdır, hər dəfə oyun əyləncəyə vaxt yox. Bəzən belə şeyləri də, bəzən yox. Yəni, bugünkü zamanda daha da çox başa salmağa ehtiyac var. Ki, bu müvəqqəti həyatdır. Əsas insanın Allaha itaat etməlisidir. Allahın razılığını qazanmasıdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm Səhih Buxarıda gələn hədisdə buyurur ki, səhih hədisdir bu. Deyir ki, İğtənim xamsən qablə xams. Beş şey gəlmədən öncə beş şeyin qədrini bil. Beş şeydən öz payını götür. Sıhhətikə qablə məradik. Xəstəliyin gəlmədən öncə sağlamlığın qədrini bil. Və firaqəkə qablə şuğulik. Səni məşğul edən şey gəlmədən öncə boş vaxtın qədrini bil. Və qinəkə qablə fəqrik. Və sənə kasıblıq gəlmədən öncə zənginliyin qədrini bil. Və həyətikə qablə məvutik. Və sənə ölüm gəlmədən öncə həyatın qədrini bil. Onun dəyərini bil. Və şəbəbəkə qablə həramik. Və sənə yaşlılıq gəlmədən öncə də cavanlığın qədrini bil. Cavanlıq özü həyatdan deyilmi? Əlbəttə, cavanlıq özü də həyatdandır. Sadəcə, xüsusən Peyğəmbər sallallahu aleyhi ve sellem cavanlığı dedi ki, çünki bu vaxt insanın ibadətə, itaətə daha həris və daha istəkli, şövqlü olduğu bir vaxtdır. İnsan yaşlaşdıqca bəzi ibadətlər var ki, onlarda zəifləyir. Ona görə insan həyatının dəyərini, qədrini bilməlidir. Yəni, bu Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisləri və bu danışılan sözlər hamısı bizim üçün ibrət olmalıdır. Bu məclisdir, yığışdıq, elə burada qalan sözlər olmalı deyil. Bu sözlər köksümüzdə oturmalıdır. Əgər köksdə oturmursa, Allah qorusun, bu yaxşı əlamət deyil. Ona görə insan nəfsini bununla hesaba çəkməlidir. Vaxtımı nədə keçirirəm, nəyə sərf edirəm vaxtımı? Və əgər vaxtını zayi edən şeylər varsa, bunlardan tövbə eləməlidir. Allahdan bağışlanma diləməlidir. Və Allah Tala Daha surəsində buyurur ki, وَهُمْ يَسْتَرِخُونَ ف۪يهَا رَبَّنَا أَخْرِجْنَا نَعْمَلْ صَالِحًا غَيْرَ الَّذ۪ي كُنَّ نَعْمَلْ أَوَلَمْ نُعَمِّرْكُمْ مَا يَتَذَكَّرُ ف۪يهِ مَنْ تَذَكَّرَ وَجَاءَكُمُ النَّذ۪يرِ فَذُوقُوا فَمَا لِلظَّالِمِينَ مِنْ نَصِيرٍ Allah Teala buyurur ki, cəhənnəm əhli cəhənnəmdə fəryat qoparacaqlar və deyəcəklər ki, Rəbbimiz bizi geri qaytar. Dünyada ikən etdiyimiz əməlləri deyil də yaxşı əməlləri işləyək. Bunu deyəcəklər. Allah Teala onlara cavab verir. Biz sizə düşünən kimsənin düşünə biləcəyi bir ömrü vermədikmi? Düşünən kimsənin düşünə biləcəyi qədər ömür vermədik mi sizə? Və həmçinin sizə sizi xəbərdar edən Peyğəmbər gəlmişdi. Və zalimların, Allah Təala buyurur ki, ayənin sonunda əzabı dadın, zalimların da heç bir yardımcısı olmaz. Baxın, Allah Təala ömür verib, düşünən kimsə üçün deyir. Düşünən kimsənin düşünə biləcəyi qədər.
Ona göre insan düşünmelidir ki bu ömrünü ne üzerinde keçirmelisin? Bu ömrünü necə başa vurmalısan, necə yaşamalısan? Bunu insan dərk etməlidir. Əhl-i sünnənin böyük imamlarından Buxari, Müslim, Tirmizi, Əbu Davud, Nəsəyi, İbn-i Məcə və digər hansı hədis toplularını açsaz, orada bu imamın hədisləri var. Deməli, sünnənin çoxusunu bizə rəvat eləyən alimlərdəndir. Musa ibn İsmail Ət-Təbuzəki İmam Buxarının şeyhlərindən olub. O deyir ki, "Ləv qultu ləkum inni mə rəaytu Həmməd ibn Sələmə dəhikən, la sadəqtu." Deyir ki, əgər mən sizə desəm ki, Həmməd ibn Sələmə həmin imamdır dediyim. Mən sizə desəm ki, Həmməd ibn Sələməni gülən heç vaxt görmədim, bilin ki, mən doğru deyirəm. Bilin ki, mən sizə bunu doğru deyirəm. Deyir ki, kənə məşğulən. O deyir ki, olduqca məşğul idi. İmmə yuhaddisu, əv yəqra'u, əv yusalli, əv yusəbbih. Qassəmən nəhara alə dəlik. O deyir ki, gününü buna bölmüşdü. Ya hədis danışırdı, ya Quran oxuyurdu, ya Allahı zikr edirdi, yalnız bunun üzərində idi. Yalnız bunun üzərində idi. Sual verim. Günü bunun üzərində olan kimsənin ölümü necə olar? Təsəvvür edin, bir insanın günü bunun üzərindədir. Hədis danışır, namaz qılır, Quran oxuyur, təsbih eləyir. İnsanın ölümü necə olar? Yəni, belə misal olaraq deyə bilərsiniz, necə olar? İbadətdə, itaətdə olacaq. Düzdür. Və Yunus Əl-Müəddi İbrahimullah deyir ki, Mətə Həmməd ibn-i Sələmə fissalə fil məscid. Deyir ki, Həmməd ibn-i Sələmə məsciddə namaz qılarkən öldü. Məsciddə. Çünki o həyatı onun üzərindədir. Ona görə də Allah təala onu nəsib edir. Çünki vaxt, artıq o, vaxtı nə ilə doldurmaq lazım olduğunu bilib. Çünki o, vaxtın nə qədər dəyərli olduğunu bilib. Nə qədər Allah qatında şərəfli olduğunu bilib. Və ona görə də vaxtını bu şeylərlə doldurub. Və öləndə də, mənə əşə alə şey inmətə aleyhi. Kim nəyin üzərində yaşayarsa, onun üzərində də ölər. Allah təala onun üzərində də canını alır. İbadət, itaat üzərində. Bəli, baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm bu rəvati Ənəs radiyallahu rəvat edir. Ənəs radiyallahu deyir ki, biz Peyğəmbər sallallahu aleyhi və səlləmlə birlikdə məsciddən çıxırdıq və məscidin astanasına çatanda, qapının astanasına çatanda bir kişi gəldi və Peyğəmbər sallallahu aleyhi və səlləmə dedi ki, Ya Rasulallah, mə təsə? Ey Allahın elçisi, qiyamət saati nə vaxtdır? Və Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, Mə ə'dəddə lissə'ə? Deyirsən, qiyamət saati barəsində soruşursan, qiyamət saati üçün nə hazırlamırsan? Və sahabə deyir ki, həmin kişi deyir ki, mən deyir ki, qiyamət saati üçün yəni, çoxlu namaz, çoxlu oruc, çoxlu sədəqə hazırlamamışam, yalnız Allah və Rasulunu sevirəm. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də ona deyir ki, sən sevdiyinlə bir yerdəsən. Baxın, indi hər kəs öz nəfsinə o sualı versin. Mə ə'dəddü lisə'ə? Qiyamət saati üçün nə hazırlamışam? Peyğəmbər sallallahu aleyhi ve sellem sualını hər kəs öz nəfsinə versin. Sabah qiyamət günü, əgər ölüm sənə gəlsə və qiyamət günü qopsa, Allah subhanətələnin əzabından qurtulacaq əməllərin varmı? Tərəzidə ağır gələcək əməllərin varmı ki, heç olmasa rəhməti ümid edirsən? İnsan nəfsini hesaba çəksin. Bununla götür-qoy eləsin. Bununla vaxtını dəyərli keçirmək üçün öz nəfsini hesaba çəksin. Düşünsün. Və bu vaxt gedir. Ömür gedir. İnsan vaxtını dəyərli zikir üzərində, itaat üzərində keçirməlidir.
Hətta insanın sonluğu da gözəl olsun və axirəti də gözəl olsun. Və Əbu Yusuf Rahimullah Əbu Hənifə Rahimullahın böyük tələbələrindən idi. Onun məzəhbini yayan tələbələrdən idi. Deyir ki, Mətəli ibnun fələm əhdur cihazəhu və lə dəfnəhu. Deyir ki, mənim övladım öldü. Onun deyir ki, nə yuyulmasına, nə kəfənlənməsinə, nə də dəfninə gedə bilmədim. Və bunu deyir ki, qohumlarıma və qonşularıma tərk elədim ki, onlar eləsinlər. Səbəb nə idi? Qoxdum ki, deyir ki, Əbu Hənifə Rahimallahdan uzaq düşərəm, onun məclisindən uzaq düşərəm, hər hansısa bir şey məndən ötüb keçər. Sonra mən onun həsrətini illər boyu çəkərəm. Baxın, yəni elm məclislərinə bağlı olan kimsədir. Əbu Hənifə Rahimallahın məclislərinə bağlı olan kimsədir. Övladının dəfninə gəlmir. Bugün məclisə çağırırsan, yəni vaxtı olmayan adam gəlmir. Yəni məşğul, belə deyək ki, məşğul adam bir şey olmayan adam zorla gəlir. Və yaxud da ki, çətin gəlir. Və yaxud da ki, bəziləri, bilmirəm, yəqin o elmə çatıblar, ehtiyac yoxdur yəqin. Amma hər kəsin möcüzəyə ehtiyacı var. Hər kəsin nəsihətə ehtiyacı var. Hətta bəzən elm əhlinin buna ehtiyacı olur. Hətta bəzən elm əhlinin buna ehtiyacı olur. Əbu Yusuf Rahimullah Əbu Hənifənin ən böyük tələbələrindən idi. Böyük imamlardan idi. İxlaslı, ibadət əhli idi. Onun, o da deyə bilərdi də, dəfindi gedim, Əbu Hənifənin elmini sonra götürərəm. Onda olan elmi. Və özündə də elm var idi. Amma Əbu Hənifə Rahimullahın məclisindən hər hansısa bir şeyi itirməkdən qorxdu. Və həmçinin Xəlil ibn Əhməd Əl-Fərahid Rahimullah deyir ki, sələflərdən bu misallardır. Onlar necə vaxtlarını qoruyardılar, necə həris olardılar. Deyir ki, Əsqalü səaəti aleyyə səaətun əkulu fiyhə. Deyir ki, mənə ən ağır gələn vaxt yemək yediyim vaxtdır. Ən ağır gələn vaxt yemək yediyim vaxt. Yəni, yemək yediyim vaxt məni zikirdən, kitab oxumaqdan, elmdən alıqoyur, uzaq tutur. Baxın, nə qədər vaxtlarını qoruyardılar. Nə qədər vaxtlarının dəyərini, qiymətini bilərdilər. Və şeyxlərimizdən şeyx Muhammed Bəzmul danışır, Məkkədə olan şeyxlərdəndir. Deyir ki, İbn Baz Rahimallahın məclisində idik və İbn Baz Rahimallaha sual verilirdi. Bəzən deyir, sualı 3 və ya 4 dəfə təkrarladırdı şeyx. Ağzı zikirdə idi, sualı eşidə bilmirdi və yaxud da ki, dərk edə bilmirdi, düşünə bilmirdi. 3 və ya 4 dəfə təkrarladırdı. Və salihlər belə idi. Həmçinin Şeyx Vasullah, şeyximiz Şeyx Vasullah danışır ki, deyir ki, İbn Baz Rahimallaha deyilsə idi ki, sabah öləcəksən, onun deyir ki, artıracaq heç bir əməli olmazdı. Yəni ki, sabah sənə deyilsə ki, sən öləsən, deyəsən tövbə eləyim, gecə namazına qalxım, sabah orucda olum, bir cüz Quran oxuyum. Amma deyir ki, bu adamın düşünəcək heç bir şey yox idi. Çünki günü bütünlükdə ibadət üzərində idi. Günü bütünlükdə ibadət üzərində idi. Bəli, İbn Baz Rahimullah Əlfiyyəti İbn Məliki əzbərləmək istəyir. İbn Məlikin ərəb dili qramatikasında şeir formasında yazdığı kitabdır. 1000 beytdir. Onu əzbərləmək istəyir. Və tələbələrindən birisinə deyir ki, bunu əzbərləmək istəyirəm, yaxın olan tələbəsidir. Tələbəsi deyir ki, şeyx, sən deyir, yəni bunu bacarmazsan da, vaxtın yoxdur sənin. Baxın, müftidir, Saudiyanın müftisi.
nə qədər insanların problemləri, fətvalar, yəni insanlara elm vermək, nə qədər məsələlər. Tələbəsi deyir ki, sənin vaxtın yoxdur. Və şeyx deyir, üzüldü, kədərləndi, getdi deyir. Və bir az sonra deyir ki, biraz üstündən keçmişdi deyir, şeyx sevinə-sevinə gəldi. Dedi, deyir, vaxt tapmışam nə vaxt əzbərləməyə. Dedim, deyir, nə vaxt? Dedi, deyir, hər dəstəmaz alanda gəlib mənə iki dənə beyt oxuyasın. Hər dəstəmaz alanda mənə gəlib iki dənə beyt oxuyasın. Və eləcə deyir ki, şeyx 1000 beyti əzbərlədi. Yəni, baxın, belə idi. İnsanın həyatının ibadətdə qurulması, vaxtının ibadətdə keçməsi, itaətdə keçməsi, Allahı zikirdə keçməsi bu belədir. Bunun üzərindədir. Bununla insan yaşayır. Və Həsən Əl-Basr Rahimallah deyir ki, Həsən Əl-Basr Rahimallah, yəni bəzi alimlərin sözünə görə 500 dənə sahabə görüb. Və Ayşə anamız deyir ki, onu görəndə deyir, bizə Allah xatırladılırdı. Yəni, Allahı xatırlayırdı onu görəndə. Ayşə anamız deyir. Deyir ki, onun kəlamı, onun sözləri peyğəmbərlərin sözünü oxşuyurdu. Yəni, o qədər təqvalı idi, imam idi. Və Həsən Əl-Basr Rahimallah deyir ki, Ədraqtu əqvamən kullu əhədihim əşəhhu alə umrihi minhu alə dirhəmihi. Mən deyir ki, elə insanlarla qarşılaşdım. Həsən Əl-Basr kimdən qarşılaşıb? Sahabələrlə, böyük tabiyinlərdəndir. Mən deyir ki, elə insanlarla qarşılaşdım. Onların deyir ki, hamısı dinar və dirhəm toplamaqdan daha çox vaxtlarına xəsis idilər, vaxtlarını qorumağa həris idilər. Dinar deyib, dirhəm toplamaqdan daha çox vaxtlarına, həyatlarına həris idilər. Və onlar kimlər idi? Sahabələr idi. Həsən Əl-Basr Rahimallahın qarşılaşdığı kimsələr Peyğəmbər sallallahu aleyhi ve selləmin sahabələri idi. Sahabələr də bunun üzərində idilər, bu ibadət üzərində idilər. Yenə tabinlərdən olan Amir İbn-i Qeys Rahimallaha məsciddən çıxarkən birisi gəlir yanına, deyir ki, biraz dayan, deyir, söhbət eləyək, biraz danışaq. Deyir ki, günəşi saxla, danışaq. Günəşi saxlaya bacarırsan, saxla, danışaq. Yəni, vaxt gedir. Boş şeylərə vaxt yoxdur. Boş danışıqlara, boş söhbətlərə vaxt yoxdur. Abdullah ibn Mübarak Rahimallah məsciddən çıxarkən dostları deyirdi ki, yəni yoldaşları, müsəlmanlar deyirdilər ki, gedək oturaq bizlə. Deyirdi ki, evdə məni sahabələr, tabiyinlər gözləyir. Mən deyir ki, otura bilmərəm. Ona deyirlər ki, necə yəni sahabələr, tabiyinlər? Yəni, onlar artıq vəfat eləmişdilər. Abdullah ibn Mübarak Rahimallah deyir ki, mən deyir ki, onların sözünü oxuyuram. Sanki deyir ki, onlarla danışıram. Onların kəlamını, onların insanlara olan tövsiyələrini, nəsiyyətlərini oxuyuram. Bəli, müsəlmanlar, sələfilər hədislərə, sahabələrin sözlərinə bu cür baxardılar. Necə ki, sələflərdən birisi deyir ki, kimin evində İmam Tirmizinin sünnəsi varsa, sanki deyir ki, onun evində danışan peyğəmbər var. Hədislərə bu cür baxardılar sələfilər. Hədisləri eşitdikdə, hədislər oxuduqda sanki peyğəmbər sənə deyir bunu. Peyğəmbər sallallahu əleyhi və səlləm sənə tövsiyə eləyir, sənə nəsihət eləyir. Bu cür baxardılar, bu cür yanaşardılar. Eşidib burdan buraxmaq yox. Hər hədisi eşidəndə ona əməl etməyə həris olardılar. Çalışardılar ki, eşitdikləri hədislərə əməl eləsinlər. Çünki bu insanın əleyhinə hüccətdir. Allah təala bu eşitdiyimiz elmi, eşitdiyimiz hədisləri, məclisləri qiyamət günü bizim lehimizə hüccət eləsin. Amma insan ehtiyatlı olmalıdır. İnsan ehtiyatını götürməlidir. Və İbn-i Cəvz Rahimullah qəşəng bir sözü var. İbn-i Cəvz Rahimullah deyir ki, mən deyir ki, nə qədər insanlar gördüm, onlar deyir ki, həyatın həqiqi mənasını dərk etmirlər. Həyatın həqiqi mənasını dərk etmirlər. İbn-i Cəvz deyir.
Və deyir ki, onlar deyir ki, ruzi qazanmaq adı altında səhərdən axşama qədər vaxtlarını bazarlarda keçirirlər. Vaxtlarını bazarlarda keçirirlər və deyir ki, bazarlarda gələnə gedənə baxırlar və hətta nə qədər münkər əməllərə düşürlər. İbnül Cəuzi Rahimallah bazarda işləməyi qınaq eləmir. Bazarda işləyib vaxtını öldürməyi və harama baxmağı qınaq eləyir. Düzgün başa düşək. Və bəzilərini də gördüm, deyir ki, oyun oynamaqda, şahmat oynamaqda deyir ki, vaxtlarını zay eləyirlər. Və bəzilərini də gördüm, deyir, boş danışıqlarda, rəhbərin işlərini danışmaqda, qiymətlər qalxıb, qiymətlər azalıb, bu danışıqlarda vaxtlarını zay eləyiblər. Və mən deyir ki, başa düşdüm ki, bu insanları görəndən sonra, mən deyir ki, başa düşdüm ki, insanın ömrünün şərəfini, vaxtının qədir qiymətini bilməyi Allah-Tala müvəffəq etdiyi kimsəyə verir. Allah-Talanın müvəffəq etdiyi kimsə vaxtın, ömrün dəyərini, qiymətini bilir. Onun nə qədər şərəfli olduğunu bilir. Onun nə qədər şərəfli olduğunu bilir. Fudayl İbn Yad Rahimullah buyurur ki, Fudayl İbn Yad Rahimullah deyir ki, mən deyir ki, insanlar gördüm, onların deyir ki, cümə-cümə arası danışdığı sözlər sayılı sözləri idi. Cümə-cümə arası danışdığı sözlər, yəni bir həftə ərzində onların danışdığı sözlər sayılı sözləri idi. Yəni demək istəyir ki, o insanların yanında bir həftə ərzində onların yanında olsan, onların səninlə danışdığı sözləri bəlkə də iki əlinin barmaqları ilə sayacaq sözləri idi. Sayılı sözləri idi. Az danışardılar. Faydasız şeylər danışmazdılar. Hətta deyək ki, faydalı məclis olsa belə, yenə nədir? Faydalı şeylər danışardılar. Və Muaz ibn Cəbəl radiyallahu anhu deyir ki, cənnət əhlinin həsrətini çəkdiyi şey onların dünyada vaxtlarını Allahı zikirdə keçirmədikləri saatlarıdır. Yəni, qiyamət günü hər kəs peşman olacaq. Həm mömin, həm kafir. Kafirin peşmançılığı artıq məlumdur. Mömin də peşman olacaq ki, özünü qınayacaq ki, nəyə görə dünyadakı vaxtımın çoxunu Allahı zikirdə keçirmədim. Allahı ibadətdə keçirmədim. Mömin buna da peşman olacaq. Və ona görə insan, mömin kimsə vaxtının dəyərini, qiymətini bilməlidir. Və bunun Allah qatında nə qədər dəyərli olduğunu bilməlidir, bunu dərk etməlidir, bunu düşünməlidir. Və həmçinin bilməlidir ki, yəni sənə sabah fayda verən budur. Sənin vaxtındır və vaxtını ibadətdə keçirməyindir. İbadətdə, itaətdə, Allahı zikirdə keçirməyindir. İnsan bütün vaxtını ibadətdə keçirməyə həris olmalıdır. Bax, iş görürsən, yol gedirsən. Hətta vallahi ki, insanlar görmüşəm ki, insanlar hətta svetoforda dayananda belə, qırmızı işıqda dayananda belə o vaxtını kitab oxumaqla keçirirdilər. Bir dəqiqə və yaxud da ki, bir neçə saniyə vaxtlarını. İnsan hər bir vaxtını qorumalıdır, hər bir saniyəsini, hər bir anını qorumalıdır ki, artıq onun həyatı bunun üzərində getsin. İnsan ümumiyyətlə salih əmələ nə qədər çalışarsa, o qədər də müvəffəq olur. O qədər də onun üzərində davamlı olur. Və bizim də ki, cəmiyyətdən istədiyimiz budur, özümüzdən və cəmiyyətdən istəyən budur. Ki, insanın islah olması, vaxtını dəyərli keçirməsi, bunun səyi göstərmək lazım. Adam tanıyıram ki, qardaş tanıyıram ki, yəni bizim içimizdə olan qardaşlardandır. Qardaş tanıyıram ki, 10 ildir
duha namazını tərk eləmir. Qardaş tanıyıram ki, 10 ildir yatmamışdan əvvəl mülk və səcdə surələrini oxumağı tərk eləmir. Qardaş tanıyıram ki, 10 ildir gecə namazlarını tərk eləmir. Elhamdülillah, elə müsəlmanlardan, möminlərdən istədiyimiz də budur. İnsanın salih əməlləri üzərində davamlı olması, hətta az olsa belə. Amma bunun üçün çalışmaq lazım, səy göstərmək lazım. İnsan vaxtını ayırmalıdır. Əgər çalışmasa, səy göstərməsə, insana bu gələn deyil. Allah subhanət Allah bizə bu Allah Allah'ın verdiyi ömrü onun razı qaldığı şəkildə, özünə ibadətdə, itaətdə, özünün razı qaldığı kimi ibadətdə və itaətdə doldurmağı müvəffəq eləsin. Allah subhanət Allah bizə bu dünyadan itaat üzərində, ibadət üzərində, iman üzərində köçməyi müvəffəq eləsin. Allah subhanət Allah bizlərin, valideynlərimizin, zövcələrimizin, övladlarımızın günahlarını bağışlasın. Allah subhanət Allah bizləri Firdovs sakinlərindən eləsin. Amin. Subhanak Allahumma və bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka və etubu ilə.